Elhamdülillah və salatu və selamu alə Rasulillah. Əşhədu ən la ilahə illallahu vəhdəhu la şərikə lə. Və əşhədu ənnə Muhammədən abduhu və rasuluhu əmmə ba'd. Zuhruf surəsi 15-18-ci ayələr. Allah-u Teala buyurur, Və cəalu ləhu min ibadihi cüzə, innəl insənə ləkəfurun mubin. Amma müşriklər, Mələklər Allahın qızlarıdır deyə ona öz bəndələrindən övlad isnad etdilər. Yəni, mələklər Allahın qızlarıdır dedilər. Həqiqətən insan Allahın nemətlərinə açıq-aşkar naşükürdür. Əmittə xədə mimmə yaxlıqu bənətim və asfəkum bilbənin, yoxsa o yaratdıqlarından qızları özünə övlad götürüb, Oğlanları sizə məxsus etdi. Və idə buşirə əhəduhum bimə darabə lirrahməni məsələn, zallə vəcuhuhu musvəddən və huvə kəzim. Onlardan birinə, rəhmən olan Allaha isnad etdikləri qız uşağı ilə müjdə versən, qəzəbdən, hüzündən boğularaq üzləri qapqara qaralar. Əvə mən yünəşşəu fil hiliyyəti və huvə fil xisami qeyru mubin. Onlar bərbəzək içində böyüdülüb, mübahisə zamanı bir dəlil gətirə bilməyən, xilqətcə zəif qızları mı Allaha övlad isnad edirlər? Mübarək Fur Rahimullah bu ayələrin burada ünvan açaraq buyurur ki, Ənnəkiru alə cəalil müşrikinə lilləhi vələdən. Müşriklərin Allaha evlad mənsub etmələrinə inkar olunması. Yəqulu Teala muxbiran anil müşrikinə fi məftərəvhu və kəzzəbuhu fi cəalihim əl-ənəmə li tavaqitihim və ba'daha lillahi Teala kəmə zəkərəllahu əzzə və cəllə anhum fi surətil ənəm. İbn-i Kəsir Rahiməullah deyir ki, Allah Teala Müşriklərin iftira, yaxdığı iftiraları, malqaradan bəzilərini evladlarına mənsub etmələrini və həmçinin bu ayələrdə mələkləri qız adlandırmalarını inkar edərək belə buyurur. Və həmçinin Ən'am surəsində Allah Teala buyurur ki: "Və cəalū lillāhi mimmā dara'a min al-harthi wal-an'āmi naṣībā, faqālū hādhā lillāhi bizā'mihim wa hādhā li-shurakā'inā, famā kāna li-shurakā'ihim falā yaṣilu ilallāh, wa mā kāna lillāhi fahuwa yaṣilu ilā shurakā'ihim sā'a mā yaḥkumūn." Müşriklər Allah üçün onun yaratdığı əkindən və davardan pay ayırıb öz batil İnamlarına görə bu Allahın və bu da Allaha şərik qoşduğumuz bütlərin dedilər. Onların bütləri üçün ayrılmış hissə Allaha çatmaz. Allah üçün ayrılmış hissə isə bütlərə çatardı. Onların verdikləri hökm necə də pisdir. Və kədəlikə cəalu ləhu min qisməyil bənəti vəl bənin. Və həmçinin onlar iki qismdən Aşağı olanı, yəni qızları Allaha mənsub etdilər. Necə ki, Allah Teala Nəcm surəsində buyurur, Ələkumu zəkəru və ləhul unfə tilkə idən qismətun dizə. Məgər oğlanlar sizin bəyənmədiyiniz qızlar isə Allahındırmı? Elə isə bu ədalətsiz bölgüdür. Və qalə cəllə və alə və Allah Teala bu ayələrdə buyurur və cəalu ləhu min ibadihi cüzə. Müşriklər ona öz bəndələrindən övlad isnad etdilər. İnnəl insən ləkəfurun mubin. Həqiqətən insan Allahın nimətlərini açıq-aşkar küfr edən, nankörlük edən, naşükürlük edəndir. Və hədə inkarun aleyhim qayətəl inkar.
və bu da onlara qarşı şiddətli şəkildə inkar olunmasıdır. Sonra Allah Teala bu inkarı tamamlayaraq buyurur: "Və izə buşşirə ahaduhum bimə darabə lirrahmani məsələ, zallə vəcuhuhu musvəddən və huvə kəzim." Onlardan birinə, Rəhmən olan Allaha isnad etdikləri qız uşağı ilə müjdə versən, qəzəbdən, hüzündən boğularaq üzləri qapqara qaralar. Ey izə buşşirə ahaduhu ulay bimə cəaluhu lillahi minəl bənati yənəfu min zəlikə gəyətəl ənəfə. Yəni, bunlardan biri, hansı ki onlar qızları Allaha mənsub edirdilər və qız uşağı ilə müjdə olunduğu zaman bundan şiddətli şəkildə xoşlanmır. Və təəluhu kəəbətun min su'i mə buşşirəbi. Ona verilən müjdənin pisliyindən, pis müjdədən üzü qaralır. Və yətəvarə minəl qovmi min xəcəlihi min zəlik. Və xəcalətindən insanlardan gizlənir. Yəqulu təbarəkə və təalə. Və Allah Teala buyurur ki, fəkeyfə təənəfunə əntum min zəlik. Necə olur ki, siz bundan xoşlanmır və özünüz isə bunu Allaha mənsub edirsiniz. Thumma qala subhanahu wa ta'ala. Sonra Allah Teala buyurur: "Aw man yunashshu fil hilyati wa huwa fil khisami ghayru mubin." Onlar bərbəzək içində böyüdülüb, mübahisə zamanı bir dəlil gətirə bilməyən, xilqətcə, yaradılışca zəif qızları mı Allaha isnad edirlər? Ey al-maratu naqisatun yukammalu naqsuha bi lusul huliyyi mundu takunu tifla. Yəni qadın naqisdir və onun naqisliyi bərbəzəklə örtülür uşaqlıqdan bəri. Və izə xasamət fələ ibarətə ləhə, mübahisə etdiyi zaman ifadə edə bilmir. Bəlhiyə acizətun ayiyyətun və o acizdir və danışdığı zaman bəzən kəkəliyir. Avə mən yəkunu həkədə yunsəbu ilə cənəbilləhil azim, belə olan Allaha mənsub edilərmi? Fəl-unsə naqisətu zahir vəl-batini fi surəti vəl-mə'nə. Qadın həm zahir və həm batincə, surət və mənaca naqisdir. Fəyükəmməlu naqsu zahiriyə və surətiyə bilubsil hüliyyi və mə fi mə'nəhu liyücbərə mə fiyhə min naqsin. Və onun zahirinin və surətinin naqisliyi bərbəzək əşyalarının geyməsi ilə və buna oxşar bir şeylərin taxılması ilə örtülür, kamilləşdirilir. Və əmmə naqsu mə'nəhə fə innəhə zəifətun, acizətun anil intisari indəl intisar. O ki, qaldı onun mənaca naqis olması, zəif olması, aciz olması, yəni intiqam zamanı intiqam almağa acizdir. Lə ibarətə ləhə, yəni ifadə edə bilmir. Necə ki, ərəblərdən birinə müjdə verildiyi zaman onun qız uşağı olub və deyir ki, məhiyyə bi ni'məl vələd, yəni o gözəl, yaxşı evlad deyildir. Nasruha bukaun və onun köməyi, yardımı, ağlamaq və yaxşılığı isə oğruluqdur demişdir. Bununla kifayətlənir. Və sallallahu aleyhi və səlləm.